Azərbaycan musiqisi çox gözəl musiqisidir, klassik musiqisi. Həm də çox da zəngindir. Ona görə də mənim üçün Azərbaycanlı olmaq üçün çox vacibdir ki, mən burada öz musiqisimi çalım. 2014-cü ildə mən Westminster Universitetinin Musiqi Business Management ixtisası üzrə təhsil aldım. Hal-hazırda Azərbaycan fortepiano musiqisi yaranmasından və ilkin inkişafından müəssir ifaçılıq praktikasına qədər mövzusunda doktorluq dissertasiyası elmi işini yazıram. İldən başlamış mən İngiltərədə, İsveçrədə, Fransada, Almaniyada və digər Avropa ölkələrində dəfələrlə solo konsertlərim olmuşdu. Dissertasiya işində mən Azərbaycan fortepiano bəstəkarlarının və ifaçılığın Avropa və Rusiya bəstəkarlarının təsirini öyrənmək üçün xüsusi diqqət yetirmişəm və eyni zamanda Azərbaycan muğamının və fortepiano ifaçılığı ilə sintez əlaqəsi məni dərindən maraqlandırdı. Azərbaycana ancaq öz valideynlərimi görmək üçün gedirəm, çünki bacım burada yaşayır. Bakıda belə də çox çalmıram, konsertlərə getmirəm. Ancaq bəlkə gələcəkdə dəvət belə də çox gəlmir Bakıdan.